Son illər cəmiyyətdə artan mənfi tendensiyalardan biri də intihar hadisəsidir. Artıq problem kifayət qədər ciddiləşib və qorxulu hal alıb. Demək olar ki, hər gün bir nəfərin müəyyən səbəblərdən intihar etdiyi barədə xəbərlər yayılır. Ötən illərlə müqayisədə Azərbaycanda intihar halları xeyli artıb. Rəsmi statistikanı tapmaq çətin olsa da, mətbuatda və sosial şəbəkələrdə olan məlumatlara əsasən təxmini rəqəmləri hesablamaq olur. Belə ki, 2013-cü ildə bu göstərici 415 idisə, 2015-ci ildə bu rəqəm 500 nəfərdən artıq olub. 2016-cı ildə isə bu göstərici tam bilinməsə də, intihar hallarının əvvəlki illərlə müqayisədə daha çox olması ehtimal edilir. 2013 və 2015-ci illərin müqayisəsinə baxdıqda, intiharların ildən ilə yüksələn xətt üzrə artığı görünür. İntihar hallarına bütün yaş qruplarında rast gəlinir. Təbii ki, səbəblər də müxtəlifdir. Ekspertlərin fikrincə, bura psixoloji, sosioloji, ailə məişət faktorları, genetik problemlərin olması aiddir. Hər halda ortada olan acı mənzərə odur ki, hər il intihar hallarında artım qeyd alınır. Bəs görəsən, psixoloqlar bu barədə nə düşünür və insanı intihara sürükləyən başlıca səbəb nədir? İntihara, yəni həyatda intihar törədən insanların 90%-inin psixoloji problemi və ya psixiatrik problemi olan insanlardır və cəmi 10% insanlar müəyyən bir səbəbdən özlərini, yəni həyatlarına sui-qəsd edirlər və o 10%-in də içərisində təbii ki, məsələn belə deyək, gənclər arasında əsasən ailəyə acıq etmək, o sevgi məsələlərindən əlaqədar, yəni oğlanın seçimi ilə ailə razı olmur və ya qızın seçimi ilə və gənclər çıxış yolunu bunda görürlər. 14-24 yaş arasında meyllilər 30 yəni düşüncələri 30% düşünür ki, bəlkə mən bu addımı atım və onlardan oğlanlar arasında cəmi 6% bu addımı həqiqətən də atırlar, yəni həyatlarına qəsd edirlər. Qızlardan isə 10% bunu edirlər və mən təbii ki, burada valideynlərdən xahiş eləyərdim ki, öz evlatlarına qarşı daha həssas, daha dəqiq olsunlar, daha diqqətli olsunlar, xüsusən də yeniyetməlik yaş dövründə. O ki, qaldı belə deyək, yəni bu sui-qəsd bir günə olar, bir gündə də olar, insan affekt vəziyyətində, stres vəziyyətində bunu edər həmin an. Ancaq əsasən belə olur ki, müəyyən əvvəlcədən bir səbəblər olur. Səbəblər gəlir və sonda bu vəziyyətə düşür. Əsas səbəb də nədir? Düşdüyü situasiyadan yayınma, razılaşmama, qəbul etməmə, ondan sonra stres, təbii ki, depressiya, emosional pozğunluq, acizlik, ümidsizlik. Yəni, insanın bir növ şuur daralır və bir növ elə hesab eləyin ki, başqa çıxış yolu görmür insan. Yəni, sui-qəsd şuurun daralması nəticəsində baş verir. Bu da əsasən dediyimiz kimi, əsasən ruhi xəstələrdə, 90% ruhi xəstələrdə və 10%. O da yenə deyirəm ki, həyatın məcbur etdiyi bir situasiya olur. Mən nə bilim, qarşısında olan problemi bu insan həll edə bilmir, aciz qalır və bu acizlik nəticəsində də çıxış yolunu bunda görür. O da ki, belə deyək ki, xüsusən bu bank borçlar nəticəsində, yəni bilirsiniz ki, bu dəqiqə bu devalvasiya ilə əlaqədar nələr baş verdi ölkəmizdə və bir çox insanlar doğrudan da stres, depressiya, affekt vəziyyətindədirlər. Ətrafda görürük biz bunu. Qeyd edim ki, birincisi insan canına qəsd edirsə, imtihar edirsə, bu birinci cinayət məcələsidir. O bir. İkincisi, onu da nəzərinizə çatdırım ki, imtihara kim yaxşı baxar ki? Yəni, insan həyatından bezmiş özünü imtihar edir. O da ki, yəni, həyatından əlini üzmüş bir insandır. Yəni, o, mən ona yaxşı baxmıram. Bugünkü gündə Respublikamızda ciddi səbəblərin birini qeyd edeyim. Ən birinci, yəni, hamı gözəl məlumdur ki, vətəndaşlarımızın hamısı kredit borcu, bank borçları, yəni belə şəxsi borçlar, mübahisələr, ailələrin dağılması və işsizliyin də bunun üstəlik gələndə görür ki, pulsuzluqdur, ailəsini təmin eləyəlmir və o dərəcə gəlib çatır, gözlərini imtihara atırlar. Düşməmişik, inşallah ki, düşmərik də. Yəni ki, bir müsəlman kimi haramdır. Əsas odur ki, şəriətdə də var, haramdır, olmaz, bağışlanılmaz bir günahdır. Valla, mənim hələ həyatımda elə bir səbəbim olmayıb ki, mən özümü öldürmək həddinə çatım. Amma nə bilim, hər insan var da, hər fikirdə insan var. Eləsi var özün qızla dalaşır, eləsi var evlən pisli münasibəti, bax belə. Yəni ki,
İndiki amma gənclər təəssüflər olsun ki, yaxşı fikirdə deyillər əksəriyyəti. Çünki o savadsızlıqdan irəli gəlir. Dini savadsızlıq, elmi savadsızlıq bunlardan. İntihar etmək fikrinə düşən insan niyə intihar edir? Ona görə ki, məcbur qalır. Birinci növbədə məcbur qalır, ikinci növbədə həyatın gedişatları ilə barışa bilmir. Niyə barışa bilmir? İşsizlik problemi böyükdür. Çox böyük işsizlik problemi var. Vətəndaşlar gelir, işləyir, pulunu ala bilmir. Və yaxud evdə, ailədə gəlir pul, gəlir gətirə bilməyəndə məcburdur ki, o ailəyə müqamət göstərsin, o ailəyə əl yendirsin, onlar da başlayırlar, intihar edirlər. Belə götürəndə ən saati intihar niyə bağlı? Cavanlarla bağlı. Deyirsiniz ki, sual verirsiniz ki, dayı, intihar edərsin? Bəli. 1992-ci ildən 91-ci ildən Şuşa rayon 816 nömrəli hərbi hissədə, Könlü hərbi batalyonu qulluq eləmişəm. Amma bugünə qədər mən hələ də dövlət qayğısından olan vəsait ala bilmirəm. Nə maşın ala bilirəm, nə pensiyam ala bilirəm, nə evlə təmin oluna bilirəm, heç bir şeylə təmin ola bilmirəm. Niyə? Ona görə ki, dövlətin verdiyi qərarlar, verdiyi fərmanlar aşağıda icra olunmur.